Salam uşaqlar. Bugünkü dərsimiz yüngül yaralar və qan axmadır. Bugün biz siz yaralardan danışacağıq. Bilirsiniz ki, bizim bədənimiz dəri ilə örtülüdür. Dəri bizi mikroblardan qoruyur. O dəriyə biz qulluq etməliyik və bütün gigiyenik əməllərə riayət etməliyik. Buna görə də istər səti, istərsə yüngül, İstərsə dərin yaralar olsun, hamısı yaradır. Xəsərət, hər hansı bir xəsərət yara deməkdir. Gəlin görək, hansı yaralar vardır. Bir şəkildə sizinlə görürük. Bu, birinci şəkildə görürük ki, kəsik. Kəsik yara, bilirsiniz ki, insanlar hər hansı bir iti və küt alətlərindən görürsünüz. Əllərini kəsə bilərlər və yaxud digər. Və bunun nəticəsində o kəsikdən qan axır. Kəsik yara. İkinci yaramız bizim isə, görürsünüz, o yara bizdə sıyırıq yarasıdır. Sıyırıq yarasını nə zaman alırıq uşaqlar? Sıyırıq o zaman ki, həyatda oynayan zaman yıxılırıq, bizim dizimiz və yaxud qolumuz sıyrılır və bu zaman sıyırıq yarası alınır. Düzdür, qan o qədər çıxmır orada, amma sıyrılır. Onun bəzən görürsən, sətindəki toxmalar zədələnir və bir neçə gündən sonra görürsünüz ki, göyərir. Üçüncü bizim yaramız görürsünüz uşaqlar, bu isə heyvan tərəfindən dişlənilmişdir. Yəni, heyvan tərəfindən dişlənən və yaxud qoparılan yaralar da vardır ki, ona dişlik və yaxud qoparma deyirlər. Dişlik bilirsiniz ki, bəzən heyvanlar dişləyən zaman onların ağzında olan o tüpürcək vasitəsilə mikroblar insanın yarasına keçir və bu çox təhlükəlidir. Bu zaman infeksiyon xəstəliyi yarana bilər və buna dərhal peyvənd vurmaq lazımdır və həkimə mütləq müraciət etmək lazımdır. Digər isə görürsünüz ki, bəzən elə yaralar da vardır ki, məsəl üçün, mismarla, ya mismara bənzər elə bir alətlər olur ki, görürsünüz ki, onlar da demək olar ki, insana çox xəsarət göstərir və dərin bir yara əmələ gəlir. Bəzən mismar paslı olur, ya ona bənzər digər alət. Çünki onlar da bədənin qanını zəhərləyə bilər. Buna görə də biz mütləq həkimə müraciət etmək lazımdır. İndi gəlin uşaqlar, biz öyrəşdik sizlə hansı yaralar dedi? Kəsik yarası, sıyırıq yarası, dişlək, qoparma və yaxud digər yaralar da vardır ki, onları biz bugün necə qulluq etməliyik, onu öyrəşməliyik. Biz bilməliyik ki, birinci növbədə bütün yaraları özümüz, sonra isə bacı-qardaşlarımıza kömək etməliyik belə bir yaraların müalicəsində. İndi siz birinci şəkildə görürsünüz ki, uşaqlar, birinci növbədə yaranı istər, kiçik olsun, istək bir balaca böyük olsun, istər-istəməz onu saf su ilə yaranın qanını təmizləmək lazımdır, onu yümək lazımdır, sabunlamaq lazımdır. Daha sonra görürsünüz ki, yaranın, bəzən torpaqdan görürsünüz ki, yaranın üzərinə hər hansı bir şişə qırıntısı və yaxud onun sətində torpaq zərəcikləri olur və mikroblar qapmış olur. Bunun üzərini bir balaca spirtlə və yaxud yodla təmizləmək lazımdır ki, o mikroblar onun sətinə keçməsin və ona bir dənə bez qoyub və sarmaq lazımdır. Görürsünüz ki, biz üçüncü şəkildə, yəni mütləq kəsik necə olursa olsun, ona bez qoyub və onu sarmaq lazımdır. Bunu niyə edirik? Biz üçün dördüncü şəkildə görürsünüz ki, likoplastır qoyulubdur o şəkilə. Yəni ona görə eləyirik ki, digər mikroblar hansıları ki vardır, onlar yaranın içinə keçməsin, onu tozdan, mikroblardan daha da zədələndirməsin. Buna görə də o gigiyenaya qulluq etmək lazımdır. Birinci, indi isə gəlin uşaqlar biz sizinlə digər şəkildən, yəni
Bu qan axma deməkdir. Yəqin ki, tanış oldunuz bu şəkildə baxdıqda. Və gördünüz ki, burada qan axma prosesi gedir. Qan axma nə zaman baş verir uşaqlar? Uşaq gün vurma zamanı, məsəl üçün başı travma götürmə zamanı, yüksək temperatur zamanı ola bilər, ya da ki, allergiya, bəzən də görürsən ki, C vitamini çatışmamazlığı zamanı da olur, görürsən ki, qan axma prosesi baş verir. Qan axma zamanı neynəməli yayışır uşaqlar? Biz birinci növbədə onun uşağın görürsünüz ki, burnundan qan gəlir. Ona kömək eləmək lazımdır. Dərhal onun burnunu, qanını su ilə təmizləmək lazımdır. Hər hansı bir bezlə götürüb onu təmizləyirsiniz. Sonra xəstəni götürüb skamda otuzdurursunuz. Oturandan sonra görürsünüz ki, onun başını aşağı salıb, iki əli ilə digər şəkildə görürsünüz uşaqlar, görürsünüz ki, ikinci görürsünüz ki, o başını aşağı salıb və iki barmağı ilə burnun yuxarı hissəsində tıxac yerini tutur bərk-bərk ki, qanı dayandırsın. Amma ağzından tənəffüs eləyir. O başını arxaya çəkmir. Nədən çəkmir? Arxaya çəkmək olmaz. Çünki arxaya çəkəndə bu zaman qan onun udulağına keçər və udulaqdan da birbaşa deməli ağciyərə. Ona görə də deməli arxaya, yəni başı tutmaq olmaz. Amma odur ki, 5-6 dəqiqə keçdikdən sonra bir dənə pambığı deməli püküb bərk ondan tampon hazırlayıb həmin qan gələn yerə tıxamaq lazımdır. Çünki qan dayansın deyən artıq ona kömək göstərir və xəstəni götürüb biz çarpayıya uzadırıq, başının altına deməli yüksək dursun deyən balışlar qoyuruq. Amma onu da demək istəyirəm ki, uşaqlar dərhal ona məsəl üçün qan qutar, azaldıqdan sonra ona yemək, məsəl üçün çay, qəhvə, isti yeməklər vermək olmaz. Ona görə ki, qan ola bilə yenə axa, çünki qan axma davam eləyə, isti yeməklər ona təsir göstərər. İndi isə uşaqlar, gəlin biz sizinlə bu şəkilə diqqətlə baxaq və görərik ki, bu şəkildə siz nə görürsünüz? Məncə artıq bu dərsin nəticəsini çıxarda bilib deyərsiniz ki, bəli müəllim, bu şəkildə biz görürük. Birinci şəkildə uşaq başını aşağı tutub burnu sıxıbdı. İkinci şəkildə isə görürük ki, biz deməli uşaq deməli başını yuxarı qaldırıb və burnunu sıxır. Bu düzgündür mü? Hansı düzgündür? Siz mənə deyin görüb. Məncə mən hiss elədim ki, siz düzgün variantını tapdınız. Və düzgün variantı birinci variantdır. Ona görə ki, artıq bilirsiniz ki, siz qan o zaman ikinci düz deyil. Ona görə ki, qan əgər yuxarı qaldırsaydı, başı qan udlağa keçərdi və oradan da ağciyərə. Beləliklə, sizin dediyiniz tamamilə düzdür. İndi gəlin, digər bir varianta keçək. Biz sizinlə uşaqlar deyirik ki, qan üç cür olur. Yəni, arterial qanı, bu qırmızı qandır. Kapilyar ortada olan qandır, görürsünüz ki, nəzik borularlandır. Bir də venoz qandır ki, o göy rəngində olan qandır. Bunlar, görürsünüz, mil turbalarına bənzəyir elə bir ki, mil kimidirlər. Amma bilirsiniz ki, var nazik, yəni divarlı olan qanlar, qan damarları. Bir də görürsünüz ki, qalın divarlı qan damarları bu arterial qandır. Bir də ki, sonra venoz qan ona nisbətən kapilyar qan isə divarı nazikdir. Siz, indi biz sizinlə qan axmanın növlərini öyrəşdik. Gəlin indi nə zaman bunlardan qorumaq lazımdır. Bilirsiniz ki, kapilyar qan çox nazik olduğuna görə onu
Məsəl üçün, orada göstərilibdir, görürsünüz, barmağında kapilyar qan var. Kapilyar qanına iğnə də batırsaq, bir müddət onu tutduqdan sonra onu saxlaya bilərik. Çünki axmayacaqdır, yəni dayana bilər. Var ilə qanlar ki, onu saxlaya bilmirsiniz. O hansı qanlardır görürsünüz ki, venoz və arterial qanlardır. Venoz qanına keçdikdə isə uşaqlar, onlar bax belə bir şəkildə, yəni venoz qanı, əgər bilirsiniz ki, o kəsiyi mütləq və mütləq birinci növbədə qolun hissəsini yuxarı qaldırmalı, kəsik hissəsindən yuxarı. Çünki qan, deməli, yaraya, kəsiyə tərəf axmasın deyə onu bərk bir bezlə hər halda 10-15 dəqiqə sıxmalı və sonra isə onu sarmalıyıq. Digər bizim isə arterial qandır ki, bu çox təhlükəli qandır deyim. O həm qolda, həm budda, deməli bədənin müxtəlif yerlərində olur, amma o favarə kimi axan bir qandır ki, buna görə də onun kəsiyini tamamilə başqa cürə qurmaq lazımdır. Necə onu, ümumiyyətlə, onun üzərinə bezi qoyub, ya rezin bir qaytanla və yaxud ya bir kəmərlə və yaxud bir kəndirlə bərk o yuxarı hissəsini elə sıxmalıyıq ki, elə tıxamalıyıq ki, o qan onu dayandırsın. Bəzən onu dayandırmaq çətin olur. Ona görə də mütləq və mütləq təcili yardım çağırmalı ki, o bədəndə tamamilə, mən bilirəm ki, bədənimizdə bizim 5 litrə qan vardır və haradasa da 1-2 litrəsini itirə bilərik. Ona görə də itirdikdə çox pis nəticələr əldə edə bilərik. Ona görə də ən qorxulu qan bizdə arterial qan damarıdır ki, onu bilməlisiniz. Uşaqlar, bu qədər. Mən sizinlə yəni bugün yaralar haqqında danışdım. Biz dedik ki, bütün yaraların hamısı deməli, hər bir xəsarət yara adlanır. Ona görə də yaralara mütləq və mütləq dəriyə qulluq etmək lazımdır. O yaraları diqqət etmək lazımdır və hansı yara olursa olsun, istər kəsik, istər sıyırıq, istərsə it dişləməsi və yaxud mismardan alınmış deşik yarası, bunlara qulluq etmək lazımdır. Həm siz qulluq etməlisiniz, həm sizin kiçik qardaş və bacılarınıza siz onlara dəstək olub, onların deməli belə bir xəsarət aldıqda onlara ilk yardım etməlisiniz. Bunu etdikdə çox gözəl iş görmüş olacaqsınız. Mən demək istəyərdim ki, birinci növbədə biz sizinlə danışdıq ki, ilk yardımda istər-istəməz hər hansı bir yara olursa olsun, ehtiyatlı olmalısınız. Yeridikdə, gəzdikdə, yürüdükdə bunu başa düşməlisiniz ki, siz xəsarət ala bilərsiniz. Bunun nəticəsində siz onları ümumiyyətlə qanı yümək lazımdır, təmizləmək lazımdır. Sonra onu hər hansı bir təmiz bezlə götürüb və bintlə sarmalısınız və yaxud dəsmalla ki, siz bu gigiyenik əməllərə riayət etdikdə siz hər şeyə qalib gələcəksiniz. Beləliklə, uşaqlar, mən demək istəyirəm ki, mən bilirəm ki, siz bunu edəcəksiniz və həmişə də təmiz və sağlam olacaqsınız. Nə görə də mən istərdim ki, bugünkü dərsimizi sizinlə yekunlaşdıram və bilirəm ki, sizin bu dərs xoşunuza gəldi. Gələcək dərsimizdə isə daha maraqlı mövzulara toxunacaq və sizinlə onları paylaşacağım. İndi isə mən sizinlə sağollaşmaq istəyirəm. Sağ olun, sağlıqla qalın və evdə qalın.